Həkim-dermatoloq, kosmetoloq Pərviz Dadaşov Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini bitirib. 2010-2011-ci illərdə dermatovenerologiya üzrə internatura keçib. 2011-2013-cü illərdə ən sayılı hərbi hissədə tibb xidməti rəisi olub. 2014-2016-cı illərdə Türkiyənin müxtəlif xəstəxanalarında dermatoloji, dermocərrahi və dermatokosmetoloji sahələr üzrə ixtisas artırma kurslarında iştirak edib. İngiltərənin, İtaliyanın tanınmış şirkətlərində həkim olaraq fəaliyyət göstərib. Pərviz həkim, xoş gəlmisiniz studiyamıza. Sizi xoş gördük bir daha studiyamızda. Xoş gördük sizi. Mən də hamınızı salamlayıram. Və yazın fəsli şəkildə çox gözəl görsənir. Hər tərəf yaşıllıq, yamyaşıl və bu da bizim insanların əhval ruhiyyəsini daha da coşdurur, daha da gözəlləşdirir və mən də eyni zamanda hamıya gözəl əhval ruhiyyə arzu edirəm. Sözsüz, biz də sizə eynisini arzuluyuruq, amma əhval ruhiyyə gözəldir, yaz fəsli ümumiyyətlə gözəldir. Çünki doğrudan da bu aylarda ağaçların çiçək açması insanların psixologiyasına təsir edir, amma bəzi psixoloji durumları, deyək ki, aşağı səviyyəyə salan məqamlar olur. Bu da xəstəliklərdir. Təbii ki, dəridə baş verən xəstəliklər istər-istəməz insana təsir edir. Çünki dəri elə şeydir ki, gözlə görünür və orqanizmin güzgüsü hətta adlandırırlar. O, daxildə olan problemlər və yaxud da xaricdə olan problemlər özünü göstərərək insanın əhvalına təsir edir. Amma hər bir problem, həmişə söylədiyimiz kimi, ilk növbədə müdaxilə olunduqda sağalır və tez bir zamanda insan sağlamlığına qovuşur. Mövsüm dedi, yaz mövsümündə bilir ki, ümumiyyətlə fəsil dəyişkənliyi olanda dəridə, saçlarda müəyyən problemlər yaranır. Bu öz yerində, bu hər zaman görülür. Yaz fəslində də insanların sıx-sıx rastlaşdığı məqam nədir? Saçların tökülməsi. Nəyə görə saçlarımız tökülür? Ümumiyyətlə, saç tökülməsini düzgün qiymətləndirmək birinci növbədə lazımdır, düzdür. Elə insanlar var ki, əlini atır saçına, məsələn, belə. Baxır, orada neçə dənəsə saç teli görür. Onu saç tökülməsi kimi qiymətləndirir. Əslində, bəlkə də mütəxəssis buna baxdıqda onu elə qiymətləndirmək bu saç tökülməsi deyil. Amma hansı hallarda biz saç tökülməsindən şübhələnirik və mütəxəssisə müraciət eləməliyik? Çox gözəl buyurdunuz. İnsanlarımızın bir dənə də haşiyəyə çıxın. Aha. Bu 2 ildən sonra, yəni bununla 2 il ərzində biz pandemi dönəmini yaşadıq. Bəli. Və yaz fəslini istədiyimiz kimi, istədiyimiz zövqdə yaşaya bilmədik və bu da daha bir ayrıca formalı bu yeni yaz gəlişini bizə bildirəcək. Saç mövzumuza gəldikdə, məsəl üçün saçlar dəri törəməsidir, dırnaqlar dəri törəməsidir. Dəri də bizim orqanizmimizdə bir çox funksiyaları yerinə yetirən ən önəmli orqanlardan biridir. Bədən kütləmizin 15%-dən çoxu, bədən səthi 1,5-2 metr kvadratı qədər dəri sahəsi əhatə edə bilir. Saçlarımız bir anatomik keçiş bildirmək istəyirəm. Ümumiyyətlə, bizim saçlarımız saç follikullarında, tük follikullarında olur və ilk öncə bununla biz tanış olmalıyıq, bu mexanizmin anatomiyası ilə. Orqanizmimizdə 2,5 milyon... Üzr istəyirəm, deyirik, kökü səndədir məsələsi. Bəli. Yəni, o kök olduqda orada saç bitir. Bəli. Əsas məsələ o kökün canlı olması. Kökün canlı, sağlam olması önəmlidir. 2,5 milyona qədər tük follikulları vardır orqanizmimizdə. Amma bizim ən çox diqqət yetirdiyimiz, bizim saçlı dəri dediyimiz baş nahiyəmizdə olan isə 100-150 minə qədər follikul vardır. Və bunlarda hər bir follikulda 1/4-ə qədər saç ola bilər. Follikulların quruluşuna gəldikdə isə follikulların təqibində rektal pili deyilən bir əzələ qatı vardır. Bundan başqa pi vəzləri açılır və buna pili sebazium unite deyirlər, yəni vahid deyirlər və bizim tüklərimiz burada yerləşirlər. Tükün çox dərinə getməyən sadəcə bir saçın öz quruluşu haqqında da məlumat verim. Saçların öz quruluşu isə 3 təbəqədən ibarətdir. Yəni meduladır, matriksdir və kutikulum deyilən xarici bir qatdan ibarətdir. Nəyə görə bu bizim üçün önəmlidir? Kutikulum qatı hələ-hələ saçı xaricdən əhatə eləyir və saçı xarici təsirlərdən qoruyur və saçın nəmliliyini, canlılığını qoruyan ən önəmli təbəqədir ki, bu... Yəni ki, parlaqlığı falan da bəli, bu təbəqə verir. Bu 6-8 yas hüceyrə təbəqəsindən ibarətdir və bu qatlar balıq dərisi pulları kimi bir-birinin üzünə keçərək və saçın uc istiqamətində düzülmüş formadadırlar. Çox vaxt bu, biz internetdə falan baxanda saçın quruluşuna, biz orada mikroskopda baxan zaman saç necə görünür? Bir-birinə örtülü şəkildə davam edir. Bəli, biz onu bütün bir şəkildə görsək də əslində elə deyil. Bu, saçı qoruyan xarici kutikulum təbəqəsidir. Sonra matriks hissəsi var saçın onun daxilində. Matriks hissəsində melanositlər var ki, bizim
Bunlar melanin sintezi edirlər. Melanin de bildiğimiz kimi həm dərimizə rəng verir, həm saçımıza tünd rəng verir. Bu o dərəcədə önəmli bir vahiddir ki, bu bizim bizim başımızı, yəni beynimizi günəşin zərərli təsirindən qoruyur, amma əsaslar olsun ki, saçların özünü qoruya bilmirlər. Yəni ən daxildə isə medulladır, glikogen və havalı bir təbəqədən ibarətdir və bu bizim saçımızın bir qısa bir anatomiyası idi. Və biz saçlara qulluq edəndə müəyyən bir vasitələr seçəndə gündəlik rutin fəaliyyətlər var ki, hansı ki biz onları eləyirik, biz nələrə diqqət etməliyik və ən önəmli bu təbəqələri zədələməyə, ən önəmli də xarici qoruyucu təbəqəni zədələməyə ki, müəyyən bir dönəmdən sonra bu dediyimiz kimi saç tökülmələri, saç qırılmaları, saçımız nazikləşir və s. kimi şikayətlərlə bizim qarşımıza gəlməsin pasiyentlər. Bir de saçın inkişaf dönemine gelende ise saç həmin o follikullar dediğimiz bir körpə uşaqlar doğulanda laniqo tüyləri deyirlər, tükləri deyirlər bazı uşaqların üstündə olur ki, bunlar əsasən 32-36-cı hamiləlik dövründə bu follikullar hamısı yox olurlar və velus follikullarına keçirlər ki, onlar çox vaxtına rahat olur valideynlər ki, uşaq tüklüdür deyirlər. Bəli, bəli, o tüylər hamısı normaldır. Bəli, normal doğuş əlamətlərindən, fizyolojik əlamətlərdən biridir. Hansı ki, dəridə ləkələr də ola bilir, mongol ləkələri deyirlər uşaqlara. Mənim bir səpkilər də ola bilir. Məsəl üçün, bu da anadan keçən müəyyən bir hormonların təsiri altında olur. Bunlar hamısı normal. Məsələn, ananın qidalanmasında nəyəsə fikir verir? Bəli, qidalanması, hətta məsəl üçün, süd vermə dövründə 2-3 yaşlı uşaqlarda indi qırağa çıxdıq laf. Akne deyilən, akne olar, sızanaqlar olur uşaqlarda. Bu da normal. Bəli, bəli, bunlar normal əlamətlərdir. Ana deyək ki, qidalanmasını dəyişdikdə, nələrəsə diqqət elədikdə artıq o keçir uşaq. Burada o məsəl ortaya gəlir də, yerinə düşür ki, nə yiyərik, oyuq. Bəli, yəni, o formada gəlir qarşımıza. Belə bir saç tökülmələrinin öz mövzusuna, lap mövzumuza yaxınlaşaq, dərinləşək. Saç tökülmələri nədir? Yəni, gün ərzində tutam ki, bizim 50 saçımız tökülürsə, bu normaldır mı, normal deyil mi? Bir saçın fizyolojik döngüsü var, yəni inkişaf döngüsü deyilən mərhələləri var. Ən uzun mərhələ, demək olar ki, tüklərimizin 80% bu mərhələdə olur ki və bu mərhələ anagen mərhələ adlanır və bu mərhələ 3 il, 6 il arasında davam edir. Tüklərimizin 80% bu mərhələdədir. Bu mərhələ nədir? İnkişaf mərhələsidir. Bu mərhələdə saçlar böyüyürlər, inkişaf edirlər, canlanırlar, qidalanırlar. Bundan sonraki mərhələ katogen mərhələdir ki, katogen mərhələsində isə artıq saçları geriyə doğru inkişaf edirlər. Bu inkişaf dayanır, uzanma dayanır. Burada isə 15% bizim saçlarımız bu mərhələdədir. Sonra telogen mərhələ duraqlama mərhələsidir. Ondan sonra egzogen və saçın tökülmə mərhələsidir. Bu mərhələdə yəni biz adi saydığımız bir şey gör neçə mərhələdən keçir. Bəli, neçə mərhələdən keçir və bu telogen mərhələdə və egzogen mərhələdə gün ərzində 100 dənə saçın tökülə bilər və 100-ü də əmələ gəlir, yerinə gəlir və bu normal bir hadisədir. Yəni elə olur ki, pasiyentlər gəlirlər, bizə müraciət edirlər. Ana həyəcanlı, uşaq həyəcanlı. Məsələn, daraqda tükür, daraqda tük var, əlimə saçıma vururam, saçım tökülür. Hər halda, hər bir halda biz onu ətraflı dermoskopiya eləyirik, tritoskopiya eləyirik, saça baxırıq, dəyərləndiririk və çox zaman bu adi bir fiziyolojik saç tökülməsi olur. Və digər ən çox yayılmış saç tökülmələri, belə deyək, kişilər arasında olan ən çox yayılmış saç tökülməsi, mən pasiyentlərə olar gəlində umutsuz vaka deyirəm, androgenik tipli saç tökülməsi. Bu çox da ümitsiz deyil, hal-hazırda indi tibb get-gedə inkişaf edir, yəni günü-gündən yeni bir kəşflər olur. Və saç həkimi məsələn, bəli, saç həkimi, sonra protez saçları var və mən daha bir böyük ümidlərləm ki, daha dərindən. Məsələn, transplantasiyada yəqin ki, Avropada bilərlər, falan yəni, var, hə? Saçı çözə bilərlər ki, tökülmənin tamam qarşısını ala bilərlər yaxın gələcəkdə.
Bu indi gələcək üçün bir şeydir. Amma indiki dönemdə bu androgenik tipli saç tökülməsi, kişi tipli saç tökülməsi, əsasən saçın təpə nahiyəsində və yaxud da ki arxa yumru müxtəlif variantları olur. Ön hissədən, yanlardan hələ bir cür şikayet formasında bizə müraciət edirlər. Həm də həkim, bunlar genetik olaraq, yəni nəsildə necə tökülürsə, məsələn öndən, arxadan necə tökülürsə, həmin şəxsdə o formada kesə bilər. Bəli, eyni formada androgenik tipli saç tökülmə şəkilləri var. Bu internetdə də araşdırsalar görə bilərlər. Bunlar hamısı demək olar eyni bir şeydir. Bunun altında yatan səbəbi bir genetik faktorlardır. Hormonal səbəbdir ki, həmin bizim androgenik tipli hormonlarımıza qarşı həmin saç follikulları həssas olduğu üçün və saçlar tökülürlər və biz bununla müalicə eləyirik. Niyə? Məsələn, doğru bir sual ola bilər ki, adam maraqlandır, deyir, ümitsizdirsə, töküləcəksə, niyə müalicə eləyirəm? Niyə müalicə eləyirik? Saçlarımız bizim müəyyən bir dönəmlərdə tökülürlər. Məsələn, insanlar hiss edirlər, müəyyən bir dönəmlərdə bunlarda saç tökülməsi çoxdur, artır, şiddətlənir. Bu dönəmlərdə biz tökülən saçların, məsəl üçün, 1000 dənə saç töküləcəkdirsə, biz onu azaldaq, 200 olsun, 300 olsun və son nəticədə bu adam kəlliyin 35 yaşında yaşayacaqdırsa, yaşasın irəli dönəmlərdə. Yəni, yaşamasa 4 yaşında təxmini deyək. Bəli, bəli. Mən bir preparatda... 5 il uzada bilər, yəni azından. Tam rəqəm deməyək, yanlış ola bilər, fərdi ola bilər, fərdi ola bilər, insana bağlı ola bilər, onun saçlarına, qulluğuna, qidalanmasına. Ən azından öz saçlarını nə qədər qoruya biliriksə, o müddətə qədər qorumalıyıq. Bəli, o müddətə qədər qorumalıdır. Və bundan başqa bu androgenik tipli saç tökülməsində biz məmir spreylərdən, lasyonlardan istifadə edirik. Ən önəmli digər səbəbləri də araşdırırıq, bəlkə bir digər altda yatan digər bir hormonal səbəbdir, bir tiroid xəstəliyi ola bilər, ən çox bilir ki, qalxan bənzər bəzi xəstəliklər fonda ola bilər və yaxud da ki, bir mədə-bağırsaq sistemi xəstəliyidir ki, bu orqanizm normal qidalana bilmir, minerallar ala bilmir, vitaminlər ala bilmir və bu fonlarda inkar etdikdən sonra tam aydın oldu ki, bu androgenik tiplidir, ona doğru müalicə yazırıq və bir haşiyəni çıxardım və vurğulayım bunu ki, məsəl üçün, bəlkə də bir çox insanlar müəyyən bir kommersiya məqsədləri ilə PRP-lər, platelet, rich plazma, məsəl üçün, trombositdən zənginləşdirilmiş plazmanı və yaxud da ki, mezoterapiyanı sırf yəni bunu eləyək, sizin saçlarınız düzələcək, bunu eləyək, saçınız çıxacaq kimi təqdim eləsək, bu biraz düzgün olmaz. Bunlar sadəcə dəstək tədavidir. Bəli, bunu nəyə görə demək istəyirəm? Yəni, yeni-yeni sahələr çıxardıblar, trixoloq və başqa bir sahələr. Yəni, bütün dünyada bu işlə dermatologlar məşğul olur və dermatolog həkim saç tökülməsi ilə məşğul olur. Və o, müayinə eləməlidir, səbəbi tapmalıdır. Səbəbə odaqlanmış, səbəbə vuran müalicə olunur və yanaşı olaraq mezolar oluna bilər, PRP-lar oluna bilər. Digər prosedurlar isə sadəcə... Təbii ki, dermo dəri deməkdir və dərinin üzərində nə yerləşirsə, bunu dermatologlar müalicə edir. Bəli, bəli. Bundan məşğul olurlar. Və əsasən indi biz... Həkim, biz biraz ümitsiz xəstələrə müraciət elədik, androgen. Çünki nə qədər olmasa, bir il, iki il xəstə özü də bilir ki, yəni bir il xəstə deməyək həmin insanlara məncə. Çünki saçın tökülməsi normal haldır, yəni düzdür. Elə insanlar var ki, hətta psixoloji xəstəliyə qədər özünə dərd eləyib gedib çıxanlar var. Amma hər halda bu dünyanın sonu deyil, digər orqanların xəstəliklərinə baxanda, yəni onsuz yaşamaq mümkündür. Və bu müəyyən... Bəzi insanlar var, hətta yaraşır olar, saçları olar. Ümumiyyətlə, saçlı insanlar var ki, bəli, onu dibdən deyək ki, saçlarını qırxdırırlar və imic olaraq özlərində onu formalaşdırıblar. Amma əsas məsələ nədir? Yəni, insandır, tutaq ki, saç androgen faktorlar yoxdur, yəni tökülmür onun saçı. Hansısa səbəblərə bağlı olaraq tökülür. Yəni, o insanlar daha çox istəyirlər saçlarını qorusunlar. Androgen tökülmə zamanı onsuz da əksərən kişilərdə görülür və kişilər də bir o qədər də zahiri görünüşə önəm vermədiklərindən onu özlərinə dərd eləmirlər. Amma xanımlarda o tökülən saçların bərpası daha çox insanlara həkim müraciət etmək istəyir. Bizə əsasən müraciət edilən pasiyentlərin 50%-dən çoxu saç tökülməsinə görə xanımlar müraciət edirlər. Yəni, xanımlarda isə ən geniş yayılmış saç tökülmə tipi telogen efelium deyilir və bu tip nədir? Yəni, altda yatan bir hər hansı bir background, bir xəstəlik var, bir narahçılıq var. Ən çox ilk növbədə müraciət edəndə biz tiroidi yoxladırıq. Yəni, sual veririk suallarımızdan biri, anamnez suallarımızdan biri odur ki, hər hansı bir qalxan bənzər vəzi, zob problemimiz varmı, yoxmu?
olmasa belə bizim insanlar biraz özlərinə qarşı biraz az laqeydilər, amma son vaxtlar düzəlmə hiss olunur. Azacıq yox, mən deyərdim çox laqeydilər. Yəni hətta elə lətifələr də var, yəni azərbaycanlılar ayaq üstü olsa belə onları deyirlər ki, tez alın. Onlar ancaq ölümünə yaxın gedirlər həkim. Həqiqətən belə bir lətifələr də var. Yəni ki, altda yatan tiroidlə bağlı ilk növbədə tiroid vəzi funksiyası aşağı olduqda yorğunluq olur, dəri quruması olur, saç tökülməsi olur, saçlar quruyur, qırılır, kövrəkləşir. Bu EKG etdikdən sonra yəni bu normaldırsa, digər bir altda yatan anemiyalar ola bilər. Məsələn, qan azlığı ola bilər, dəmir azlığı ola bilər. Bundan başqa saç üçün önəmli olan vitamin, minerallar var. Sink var, selenium var, magneziyum var, kalsium, kalium. Bunları biz araşdırırıq, bunların səviyyələrinə baxırıq. Və çox düzgün buyurdunuz, məsəl üçün D vitamini. D vitamini əksikliyi... Gün özdə əksər insanlarda bu problem görünür. Bəli, kim yoxladırsa D vitamini çatışmazlığı var. D vitamini əksikliyi çox ciddi yayılıb və D vitaminindən əlavə orqanizmdə bir çox funksiyalar yerinə yetirir və çox önəmli bir vitamindir, özünə xas bir yeri vardır və bu mütləq yerinə qoyulmalıdır. Ya damla şəklində, ya tablet şəklində müəyyən bir variantlar. Hətta D vitamini hormona bərabər səviyyədə götürürlər. Bəli, hormona bərabər sayılır. Çünki yəni, o qədər rol oynayır bəli, ki... Hətta hormonlar sırasında da bəzi ədəbiyyatlarda məsələsini bildirilir ki, D vitamini hormon xarakterlidir. Həkim, maraqlıdır. Məsələn, Azərbaycan günəşli ölkə sayılır belə baxanda. Bəli. Yəni, biz yetəri qədər günəş alırıq. Bilirik ki, təbii vasitə olaraq biz D vitamini günəşdən alırıq. İndi baxırıq ki, biz müəyyən qədər indi azdan çoxdan vitaminli qidalar da yeyirik. Öz-özümüzə elə gəlir ki, biz günəş aldıq, vitaminli qidalar yedik, amma yenə də nələrsə düz getmir. Saçımız tökülür, hansısa problem baş verir və gedib biz analiz verən zaman yenə də D vitamini əksikliyi olur. Yəni, nəyə görə təmin eləmir? O mövzuya mən toxunacaqdım. Günəş şüaları, hansı günəş şüalarında D vitamini harada yaranır. Məsələn, bizim gündəlik 600 ünitə D vitamini ala bilərik. Yəni, bunu almaq üçün belə deyək, 24 saat ərzində günəşlənsəniz, 15-20 min ünitə D vitamini almış kimi oluruq. Amma indi düşünək, 15-20 saat, 24 saat günəşin altında qalmaq nə dərəcədə doğrudur? 24 saat günəş olurmu yəni, ki, biz onların altında? Olsa belə, hətta yəni, məsələn, adamlar var ki, məsələn, dəri tiplərinə görə 6 dəri tipi var məsəl üçün. O birinci, ikinci tip dəri tipli insanlar, birinci tiplər hətta 10 dəqiqə günəşin altında qaldıqda belə onlar bronzlaşmırlar, qaralmırlar və yanırlar. Yanırlar. 10 dəqiqənin içində yanırlar və bu yanmalar, yanma hissi ultrabənövşəyi UV-B şualarına, qısa dalgalı, orta dalgalı ultrabənövşəyi ultra şualara aiddir və bu dəri səthini yandırır. Və bir də yəni müəyyən pik vaxtlar var ki, o vaxtı da biz bəli, günəşin altında dayana bilmirik. Onları indi dəridən, ləkələrdən falan danışanda onlara deyinərik, onları bildirərik. Saç tökülmələri xanımlarda davam eləyək. Demək belə, vitaminlər, minerallar araşdırılır və hər hansı bir əksikliyi varsa, yəni dermatoloq öz tərəfindən düşünürsə ki, bir endokrinoloq da baxmalıdır pasiyentimizə və yaxud da bir gastroenteroloq da baxmalıdır və kombini şəkildə bir neçə həkimin konsulmu şəklində pasiyentin aparılması daha düzgün olur və pasiyentimiz də bundan daha gözəl nəticələr əldə edir. Bunlar normal, rutin, çox rastlaşdığımız saç tökülmə tipləridir. Amma daha bir sırf xəstəliklər və hansı ki, sırf bunlar müəyyən bir müalicə tələb eləyir. Məsəl üçün, saç göbələkləri ola bilər ki, məsəl üçün, saçı tökə bilər və yaxud da ki, başqa bir səbəblər aparır. Məsələn, saça kənar təsirlər. Tutaq ki, necə fənləmək, düzgün daramamaq, bəli, nə bilim, düzgün yumamaq, qurulamamaq. Bax, bunlar da yəqin ki, bəli, mexaniki təsirlərdir. Bəli, təbii ki, saçı fənləmək, saçı tez-tez daramaq. Fənlədiyimiz zaman biz saçın o xarici təbəqəsini, qutuqum təbəqəsini zədələyirik və saç öz dediyimiz kimi 17% nəmliyi vardır. Bu nəmliyini itirir, elastikliyini itirir. Orada olan disulfid köpücüklər, bağları dağılır və saç öz normal funksiyasını yerinə yetirə bilmir və o saçlar çox yumşaq görsənir, çox
kırılgan görsənirlər ve bu da seyrek saç görüntüsü Hı-hı. bize verir. Yani insanlar öz saçlarına toxunduğunda belə qızıqlanırlar, əsəbləşirlər. Bu da onların sosial fəaliyyətini etkiləyir ve sosial bir soruna çevrilmeye başlayır. Hətta o saç düzləşdirici ütüfeni deyilir. Məsələn, indi yayılır, məsələn, keratinlər var. Yenə də... Yəni, saçı belə deyək, saçı çox bərbad bir vəziyyətə gətirir. Heç məsləhət deyil də, yəni çox yayılır, məsələn, kıvırcık saçlı adamlar gedib saçlarını düzləşdirirlər. O düz olan saçları möhkəm olur, yaxşı olur, amma saçlarını zədəliyirlər nəticədə. Yəni ki, bu düzgün deyil, məsələn, saça normal mənim bir rənglər var, qoyurlar ki, məsələn, adam saç dökülməsi ilə gəlib, axşam çağı saçın rəngləyib gəlib. Yəni ki, önəmsəmir deməkdir. Yəni sadəcə bəlkə də o düzgün başa düşmür, maariflənməyib, bilmir ki, saç tökülməsi səbəb olur. Amma ən azından bu gün hər kəs bilir ki, o kimyəvi boyalar saçın tökülməsinə gətirib çıxarır. Bəli, həm saç tökülməsinə səbəb ola bilər, həm dəri iritə edicidir, dəri bir sonra allergik reaksiyalara gətirib çıxarda bilər. Saç və təpə nahiyəmizdə belə bir sorunlara gətirib çıxarda bilir bu. Digər bir saç tökülməsi də aktualdır, yəni ocaqlı dazlıq deyirik, alopesiya deyirik. Bu əsasən uşaq vaxtı da ola bilər, yaşlı dönəmlərdə ola bilər, qəpik formasında saçların tökülməsi. Dəmirov deyirlər çox arasında. Yəni, dəmirov deyil, bu, dəmirov deyirlər, belə söz yazılır, amma bu sırf alopesiyada, alopesiya areata deyirlər buna. Mərhəli-mərhəli müalicələr var və biz bu müalicələri eləyirik bu alopesiyalarda. Ən çox stres fonunda yaranır bunlar. Autoimmun bu prosesdir. Bu formada bunlara qarşı müalicə edirik. Bundan başqa bir tip saç tökülməsi də bizə müraciət edir. Məsələn, biz onu tiroxoskopiya eləyəndə orada saçların müəyyən bir qırıqları olur. Məsələn, sanki adam tutub saçını dartıb. Bu ən çox trixotillomaniya deyirlər buna. Bu saç qıran deyirlər arasında. Adamlar qırır. Yox, adam özləri. Hə, psixolojik bir sorundur bu. Hə, görmüşəm adamlar ki, məsələn, görürsən ki, androgen tökülmə deyil, seyrəkdir saçın. Özləri çəkirlər, məsələn, böyüklərdə də ola bilir və həm təpə nahiyəsində ola bilir, həm orada saç olmur və bəzi saçlar da var, onlar da qırılıblar və bunda artıq bir psixoterapevtlə yanaşı, bir dermatolog psixoterapevtdən dəstək alır. Yəni, bu uşaq getmir, uşaqdırmı, böyüdürmü, ən çox uşaqlarda olur bu tip saç tökülməsi. Sonra yuncuq saç deyilən bir tip var, məsələn, o sırf saçın öz anatomik quruluşuna, orada olan proteinlərin quruluşunda dəyişikliyə bağlı olaraq saçlar uzanmırlar, böyümürlər, çox bazı qıvrımcıq, yuncuq formasında qalırlar. Və belə saç tipi xəstəliklərindən danışsa, belə bir uzanır. Bəli, uzanar. Və bir de saçın əslində tipi dedikdə saç tipini bilmək mütləqdir, düzdür insana. Ki, yağlıdırmı, ortadırmı, quludurmu? Çünki bunu bilərək biz şampunlar seçirik, saçımızı məsələn neçə gündən bir yumalıyıq. Bax, bunlar da önəmlidir. Ümumiyyətlə, elə insanlar var ki, gündə, hər gün saçını yuyurlar. Çox yanlışdır o. Məsələn, saçı ən azı bir gün ara verilməlidir saç yumaq üçün. Qaynar su istifadə olunmamalıdır. Həm üzlərimizə, həm saçımız. Ümumiyyətlə, dərimizə zərərdir qaynar su istifadə edən. İlıq, məsələn, çox yaxşı olar 36 dərəcə, 35 dərəcə suda. Düzdür, o biraz soğuk gələcək, amma o həm sağlam, öyrəşmək, məsələn, o profilaktik 36-30 dərəcə arasında ən ideal sayılır. Məsələn, bu sağlam olur bu insanlar. Yəni, saçlar üçün də xeyirli ola bilir. Tez-tez yumamaq, gün aşırı yumaq ən idealdır. Saçlara fen istifadə eləməmək. İstifadə edirlərsə, fenin çox isti variantın yoxdur. Yəni, o biraz sərin, o ilıq bəli, hava ilə. O ilıq havasını istifadə eləsək, gözəl olar. Öz-özünə qurumaq daha məsləhətdir. Saçı yəni hamamdan çıxdıqdan sonra, əgər ev şəraiti imkan verirsə, saç uclarını yumşaq dəsmalla qurutduqdan sonra öz-özünə buraxıb saçın quruması ən idealdır. Yəni, bu gözəl olar. Sonra saçları tez-tez daramasınlar, yəni saçı tez-tez daramaq saça zərər verir. Saça xeyir olan proseslərdən biri özləri saçlarını masaj eləsinlər. Yəni, saç diblərini masaj etdikdə oradakı qan dövranı artır, qanla birlikdə follikullara böyümə faktorları gəlir. Hansı ki, biz digər prosedurlar icra eləyəndə də prinsip bu prinsipdir. Yəni, bunu deyək ki, qıcıqlandırır ki, orada follikullar qıcıqlandırır. Yerli olaraq, lokal olaraq qıcıqlandırır və ora
qan dövranı artır, qidalanması normallaşır və bu saç üçün önəmlidir. Bundan başqa qidalarımız, məsəl üçün bax saydığımız minerallarımız hansı ki dəmirdir, sinkdir, maqneziumdur, digər minerallardan kaliumdur, kalsiumdur və s. Bunlar qidalarımızda olmalıdır. Məsəl üçün, nəinki, məsəl üçün heyvani qidalar, məsəl üçün biz bunları bitki mənşəli qidalar da var ki, bəli, oradan ala bilirik. Saç üçün çox önəmlidir. Yəni bunları istifadə etməliyik. Həkim, üzr istəyirəm. Yəni biz bu vitaminləri məsələn tutaq ki, saçımız tökülür və yaxud da elə zənn edirik ki, tökülür. Və baxırıq, internetdə araşdırırıq, saç üçün xüsusi vitaminlər var. Tərkibində dediyimiz sink də var, nə bilim, digər minerallar, vitaminlər var və onu içirik, yoxlatmadan. Bu, məsələn, hansısa bəlkə vitaminin, mineralın artıqlığı var bizim orqanizmimizdə, bilmirik. Bu da əlavə vitaminin qəbul olunması da saç tökülməsinə gətirib çıxara bilər mi? Ümumiyyətlə, vitaminlər haqqında, ümumiyyətlə, son illərin çalışmaları var ki, məsəl üçün, müəyyən bir vitaminlər xərçəng yönlü prosesləri sürətləndirə bilirlər. Ona görə öz başına hər hansı bir vitaminin qəbul olunması yol verilməzdir. Yəni, sırf həkim təyinatı olmadan məsləhət görərdim ki, hər hansı bir vitamin qəbul eləməsinlər. Özü normal, sağlam, rutin qidalanmasında qidalarına fikir versin. Yaz fəslidir, yay fəslidir, zamana uyğun olan tərəvəzlərdən, meyvələrdən istifadə eləməyi məncə daha yaxşıdır, daha düzgündür. Yəni, belə eləsə daha düzgün olar. Həm də mövsümünə uyğun olaraq yəqin ki. Bəzən biz, məsələn, könlümüzə elə bir şey düşüb ki, o bu mövsümə xarakterik deyil. Yəni, onu alıb yeyirik, onsuz da onun vitamini bizə fayda vermir. Fayda vermir və əlavə onun tərkibində bəzi gübrələr var ki, hansı ki, insan orqanizmi üçün çox zərərlidir və hətta onların saxlama şəraitində olan üzərlərinə müəyyən bir vasitələr, kimyəvi vasitələr istifadə edirlər. Ki, onlara, məsələn, qurt düşməsin, tez xarab olmasın. Hiss olunmur. Məsəl üçün, qış fəslində xiyar pomidor adam yəndə heç bir dart hiss olunmur. Yəni ki, və yaxud da ki, digər hər hansı bir meyvə. Belə bir fikir də var ki, hansı ərazidə yaşayırsınızsa, o ərazinin... Orada bitən hər şey. O ərazinin qıda meyvələrindən və yaxud da ki, digər tərəvəzlərindən... Həkim, bir də məsələn, üstdən evdə baxırlar, internetdən xanımlar ən çox bunu edir, maskalar qoyurlar məsələn saçlarına. Tutaq ki, yumurta maskası, yenə gerçək yağı ilə yumurtanı qarışdırıb saça maska eləmək və yaxud da həm tərəvəzlərdən, meyvələrdən, hər şeydən. Bunlar köməkçi vasitə kimi yaxşı effekt verirmi, yoxsa ümumiyyətlə boşuna eləyir? Onların da öz mütəxəssisləri var. Məsəl üçün, bizdə də var. Məsəl üçün, sadəcə dozanı təyin eləmək lazımdır. Yəni ki, ola bilər siz orada hər hansı bir vasitənin dozasını artıq eləyəsiniz, başınızda çox qalsınız, dərvizə bir allergik reaksiya verə bilər və yaxud da ki, dərvizi yandıra bilər, saçınızı yandıra bilər, zədələyə bilər. Yəni, həqiqətən də, məsəl üçün, fitoterapevtlərimiz var yaxşı, məsəl üçün, bunlarla məsləhətləşib, məsəl üçün, o maskaları istifadə olunsun və yaxud da elə dermatologun özü ilə məsləhətləşsə, məsələn, dermatologlar da eləyə bilir bu şeyləri. Məsləhətləşsələr daha yaxşı olar, nəinki öz başına. Yəni, belə deyək də, hər kəs öz sahəsinə aşinadır. Siz öz sahəmizə, biz öz sahəmizə. Yəni, bir insan hər şeyi bilə bilməz. Hər şeyi bilə bilməz bir insan. Bir də son olaraq saçlarda ona da toxunaq. Efir yağları var, apteklərdə satılır. Məsələn, biz yenə də oxuyuruq ki, məsələn, biber yağı saçın uzanmasına, çıxmasına faydalıdır. Qara körək otu yağı, məsələn, həm daxilə qəbul, həm saça vurmaq saça faydalıdır. Bunlar özü də, yəni siz həkim olaraq məsləhət bilirsinizmi ki, məsələn, maska olaraq saça tutaq ki, biber yağını sür. Yenə də bildirəm, yəni dozasında, məsələn, azca biz pul biber yağını alopesiya müalicəsində istifadə edirik. Məsələn, qızılandırır, əmin nahiyyəni saçların çıxmasına stimul verir, şərait yaradır. Yenə də belə deyək, mənim məsləhətim olar ki, ilk öncə saçlarını, özlərini tanısınlar, saçlarını tanısınlar, yəni nəyə ehtiyacları varsa, saçlarının həqiqətən mi buna ehtiyacı varmı, yoxmu, onu dəqiqləşdirdikdən sonra hər hansı bir baxım vasitələrindən istifadə eləsinlər. Bir də təzadlı bir fikir var, ona da aydınlıq gətirək. Quru saçlarımı daha tez tökülür, yoxsa yağlı saçlar? Əslində, quru saçlar qırılqan olur. Əslində, bir ortanı tutmaq lazımdır. Çünki bəzi mütəxəssislərdir, quru saçlar daha tez tökülür. İkisində də tökülmə, quru saçlarda qırılma tökülmələr olur, yağlı saçlarda da eyni qaydada tökülmələr artır və hətta özümüzün üzərində də biz təcrübə eləyə bilərik. Məsəl üçün, saçımız çox yağlananda tökülmələrin artdığını müşahidə eləyə bilirik biz. Saçlardan keçək dəriyə.
Nəyə görə dəriyə? Çünki bayaq biz dedik günəş şüaları saçımıza birbaşa zədə yetirə bilir. Amma yenə o başımızın dərisini, orqanizmimizi saçlar dedik ki, günəşdən qoruyur ki, bizə bir o qədər də zərərli təsirləri yoxdur. Amma birbaşa dərimizə təmas eləyir. Yəni günün müəyyən vaxtlarında dəri günəşlə təmas olduqda orada günəş ləkələri yaranır. Nəzərə alsaq ki, qarşıdan yay fəsli gəlir və həssas dərili insanlar var ki, ümumiyyətlə onlar günəşə çıxanda mütləq qoruyucu kremlərdən, nələrdənsə istifadə eləməlidirlər ki, onların dərisində problem yaranmasın. Belə deyək, günəş bizim üçün çox vacibdir və bizim üçün də çox canalıcıdır, belə deyək. Yəni ki, həm faydası var, həm zərəri var. Həm faydası var, zərəri var. Günəşsiz yəni təsəvvür eləmək qeyri-mümkündür həyatı. Amma bunun biz zərərlərini bilməliyik, yəni çox diqqət etməliyik ona. Hətta bizdə, bizim cəmiyyətdə, bizim toplumlar bu günəşlə ciddiliyinin fərqində deyillər yəni. Belə deyək, günəşin görünən şüaları var, infrared şüaları var. Bir də ultra bənəfşələ şüaları var ki, hansı ki ən çox biz onları fikrimizdə olur C, B, A tipləri var ki, C tipi çox zərərlidir və o azon təbəqəsini keçmir, qısa dalğalıdır. B tipi orta dalğalıdır, azon təbəqəsinin müəyyən bir hissəsi keçir. A tipi isə hər zaman uzun dalğalıdır, uzun boyutludur və hər zaman azon təbəqəsini keçir və A tipinə biz pis günəş şüaları deyirik nəyə görə? Ona görə deyirik ki, bu günün səhərdən axşama kimi eyni dozajda, fəsildən fərqli olmayaraq həmişə eyni dozajda, yüksək dozajda gəlir. Yəni yer üzərinə gəlir və bunlar uzun dalğalı olduğu üçün fizikadan da hamımızın bildiyi uzun dalğalı şüalar daha dərinə nüks eləyirlər, daha dərinə sirayət eləyirlər və dərinin daha dərin təbəqələrinə sirayət eləyir uzun dalğalı A şüaları. Amma ləkələrin yaranmasında, günəş yanıqlarının yaranmasında rol oynayan B ultrabənəfşə şüalarıdır ki və bu şüalar əsasən bu şüaları idarə eləmək olur nə mənada? Yəni biz bilirik ki, günün səhər saatlarında bunlar azdır, saat 5-dən sonra bu şüalar azdır. Bu aralıqda günə çıxmasaq bu şüaları azala bilirik. Yəni bu şüalar, məsəl üçün A şüaları pəncərələrdən, buluddan evə girə bilirsə, B şüaları müəyyən qədər bariyer olur, keçə bilmirlər. Və B şüalarının bizim dərimizdə, epidermis səthində yanmaya səbəb olan şüalar bunlardır. Və dəri tipimizdən asılı olaraq, məsələn, birinci tip dəri tipli insanlar, bunlar əsasən mavi gözlü, ağ dərli insanlardır ki, bizim toplumda bunlar çox azdır, yəni bu tip insanlar. Demək olar, 10 dəqiqə ərzində bunlar yanırlar, qızarırlar və bu da qarala bilmirlər bu insanların dilləri. Həm də yəqin ki, müəyyən dərəcə dəri yanığı ilə. Bəzi insanlar dilləri, məsələn, mən qaralmıram, qızarıram, yanıram. Bəzi insanlar da deyir ki, mən heç vaxt yanmıram, ancaq qaralıram. Yəni bu əsasən 3-cü tipdən sonra 3, 4, 5, 6-cı tip insanlar demək olar ki, yəni bu insanlarda yanma olmur. Yəni bizim həmin insanlar daha çox qara buğday, qara dərli insanlar. Bəli, bizim toplumdakı insanlar demək olar 3, 4-cü tip insanlar çox olur bizim toplumda. Yəni bu günəş şüalarını qəbul etmək, məsəl üçün deyirik ki, xeyirlidir, mənim bir saatlarda səhər saat gün çıxdıqdan saat 10-a falan, 11-ə kimi və yaxud da ki 17:00-dan sonra günəş şüalarını qəbul etmək olar. Amma onda da bir özümüz ayırmalıyıq. Yəni ki, gedim məsəl üçün, saat gün çıxandan saat 10-a kimi uzanım günəşin altında, yana bilər sizə, yəni ona diqqət etməliyik. Bir də ən önəmli günəş qoruyucular istifadə olunmalıdır. Bu çox mütləqdir. Çünki o həmin o dediyim kimi B qrup günəş ultrabənəfşəli şüalar ki, hansılar ki yandırırlar orqanizmi və bunlar birbaşa o yanmaların sayı belə bizim gələcəkdə dəri xərçənginə səbəblərindən biridir. Yəni çox önəmlidir bu saylar. Yəni günəş yanıqları məsəl üçün onları geriyə qaytarmaq olmur. Məsəl üçün, digər fotoyaşlanma, günəş yaşlanmalarını, məsəl üçün, günəş qoruyucular var ki, hansı ki, indi mənim bir günəş qoruyucuları var. Həm günəş qoruyucu təsir göstərir, həm anti-aging təsir, yaşlanma əleyhinə təsir göstərir. Və bunlar o yanma əleyhini geriyə çevirir, zamana doğru geriyə çevirir. Amma bu yanmalar ki, hansı ki var, olub, məsəl üçün, deyir, ha, mən filan dönəmdə çox güclü günəş yanığı keçirmişəm və onun üstündə 3 il sonra keçirmişəm, 5 il sonra, bunlar kumulyasiya olunur, bunlar toplanırlar. Yəni və
Sonra bize hastalığı olarak geri dönürler. Ve bize çok ciddi hastalığı olarak geri dönürler. Ve biz ümumiyyətlə aldığımız güneş dozasını demek olar 50%'dan çoxunu uşaq vaxtı alırıq. Çünkü uşaq vaxtı... İnanmıram indi ki uşaqlar alsınlar, çünkü bəli, tablet elinden evden bayra çıkmıyorlar. Havaya çıkan uşaq az təhdük tapılır. Yani bu da bir başka ağırlı bəli, yaramızdır. Ama bizim dönemin uşaqları biz hatırlayarız, bizi eve gücünden sağırdılar. Bəli, güneş koruyucu vurublar bize, valideynlerimiz istifadə eləmiyiblər ve biz getdik. Bundan sonraki öz uşaqlarımıza daha dikkatli olmalıyıq. Hatta özümüzde dikkatli olmalıyıq. Bizim dəri tipimize uygun. Yağlıdır mı, dərimiz yağsızdır mı? Beyaz mı yox, hansı tipdədir, 3 mü, 4 mü, ona uyğun günəş qoruyucunu seçməliyik. Ən ideal hətta budur, 2 günəş qoruyucu olmalıdır. Ən ideal minimum 2 günəş qoruyucu istifadə olmalıdır. Çünki, məsəl üçün, o günəş qoruyucuların üzərində yazılır 15 plus, 30 plus, 50 pluslar, 90 pluslar. Bunlara uyğun. SPF yazılır. Bəli, bəli. Sun protection faktorlara görə, günəşdən qoruyucu faktorlara görə bunlar bölünürlər və hətta, o dəri tipinə görə onu biz ayırt eləməliyik. Yəni onu mütəxəssis bizə deməlidir. Bəli, mütəxəssislər sizə bildirəcək. Sizdə məsəl üçün həssas dərisiz, qızartılı dəri tipimiz var, yağlıdır. Bunlara uyğun günəş qoruyucu və hətta günün hansı vaxtlarında hansı günəş qoruyucunu istifadə edəcəksiniz, günəş qoruyucunun qoruma müddəti necədir? Standart belə bir fikir deyə hamı üçün anlaşılan olsun. Çünki o birisi dərinliklərə girsə bu maarifləndirici olmayacaq. Yəni yaddan çıxacaq insanlardan. Güneş koruyucunu seçtiniz, dəri tipinizə uyğun və bunu günəşə çıxmadan 15-20 dəqiqə öncə evdə çəkirsiniz, güneş koruyucunu günəş görən yerləri çəkdiniz və getdiniz işinizə, hər hansı bir işi gördünüz və siz 3 saatdan sonra təkrarı günəşin altına çıxacaqsınızsa bunu təkrarlayın. Yəni güneş koruyucunu yeniləməlisiniz, təkrarlamalısınız. Bu bəylərə və xanımlara eynidir. Bəli, bəli. Çünki bəzən elə başa düşülür ki, ancaq xanımlar günəş qoruyucu kremlərdən istifadə eləməlidirlər. Bəylər adətən bir istifadə eləmir. Bir də belə bir şey var. Uşaqlar önəmlidir. Məsəl üçün, uşaqlar məsləhət deyil ki, məsəl üçün, 6 aya kimi uşaqlar ümumiyyətlə günəş görsün də, yəni o günəşin ciddi şüalar. Məsəl üçün, çimərliklərdə biz görürük çox balaca uşaqlar günəşin altında saxlayırlar uşaqları. Olmaz, onların dərsi olmaz daha hətta uşaqlar üçün günəş qorucular çox azdır. Yəni onları tapmaq, məsələn 6 yaşın 6 aylığın altında belə və 2 yaşın altında günəş qorucular, xüsusi günəş qorucular var. Yəni sırf uşaqlar üçün. Çünki bəzi günəş qorucuların tərkibində müəyyən bir maddələr var ki, hansı ki indi müəyyən bir qrup firmalar, alimlər çalışırlar ki, həmin maddələri get-gedə çıxarsınlar günəş qorucuların tərkibindən ki, bu həmin zərər yetirməsin. Bəli, daha bir keyfiyyətli günəş qorucu olsun. Bundan başqa günün ikinci bir zərəri, günəşin ikinci bir zərəri ən önəmli zərərlərindən biri və bizim dermatoloqların ciddi problemlərindən biri ləkələr. Günəş ləkələri. Və günəşin təsirindən ləkələr yarana bilir, çillər yarana bilir üzdə. Belə çillərdən götürəndə çillər ən çox bəyaz tipli insanlarda yaranır. Günəşin təsirindən bunlar artırlar, daha da hipermiyalaşırlar. Amma ləkələr deyəsən, biraz tünd dərili insanlarda daha çox olur, hə? Belə deyək, tünd dərili insanların ləkə tutması daha ciddi, daha tez olur. Məsələn, adi bir yaralardan, yara sağalmasından sonra əsmər insanlarda ləkələr daha qalır, ciddi olur. Məsələn, akne xəstələri gəlirlər, üzlərini cızırlar falan, bunlarda ləkə daha tez yaranır. Və digər ləkə səbəblərindən biri, günəşlə yanaşı ən çox aktual problemlərdən biri melazmalardır. Hansı ki, dəridə ən çox alın nahiyəsində ola bilər, almacıq sümüyü nahiyəsində, burun üzərində olur. Bu, əsasən 35-40 yaş üstü xanımların əsasən ciddi bir çətinliyidir. Yəni ki, yəni tünd qəhvəyi rəngdə olan ləkələri nəzərdə tuturuq? Bəli, tünd qəhvəyi rəngdə olan ləkələrdir, melazmalardır və burada təkcə günəşi günahlandırmayaq, çünki bunun altında yatan damar problemləri var, endokrin problemləri var, endokrin dediyimiz hormonal problemlər var. Bəli, bu problemlərin fonunda, məsələn, bu melazmalar yaranır və biz bunlara qarşı mübarizə aparıq, indi birazdan onlardır deyəcəm. Digər isə, məsələn, bu yaşlanmağa bağlı solar lentigo deyirlər, məsələn, müəyyən qədər sərhədləri olan
çillərdən biraz böyük. Əsasən yaşlı insanlarda daha çox görürük biz günəş. Əllərində falan gördüyümüz. Əllərində olur, üzündə olur. Məsələn, bu da bir tip günəş ləkələridir, günəşə bağlı olan ləkələrdir. Və biz günəş qorucular istifadə etdikdə, məsələn, ləkəli dərilər üçün olan günəş qorucu tipləri var ki. Yəni o tip günəş kremi də var, ləkəli dərilərə ayrıca olaraq. Ləkələr üçün olan günəş kremləri var, yağlı dərilər üçün olan var, səpkili dərilər üçün olan var, rozasiyalı insanlar var, məsəl üçün, onlar üçün olan. Və bir də məsəl üçün, hər bir günəş qorucu yad bir maddədir də belə götürək. Onu istifadə etdikdə siz onca test dozası kimi bir nahiyyəbizi sürtüb yoxlamalısınız. Yəni, nəinki günəş qorucunu... Necə ki, məsələn, dərman preparatı, iğnəni biz test vasitəsilə yoxlayırıq, arvəzimizdə düşür-düşür. Bütün məlhəmləri, bütün mazları, kremləri istifadə edəndir. Adətən biləh nahiyyəsində onu test edəndir. Bəli, həssas bir nahiyyəmizə sürtüb, mən bir neçə dəqiqə ərzində, 10-15 dəqiqə ərzində bizim dərimizin verdiyi reaksiyaya əsasən, bu bizə düşürmü, düşmürmü, onu test etməliyik. Həkim, bir şey var. Məsələn, biz deyirik ki, günəşin şüaları bizə həm də faydalıdır zərər ilə yanaşı. Biz günəş kremini istifadə elədik, günəşə çıxdıq. Biz onun faydalı şüalarının da qarşısını almış mı oluruq? Xeyr, günəş qoruyucu kremləri... Yoxsa onu buraxır, zərəri buraxmır? Günəş qoruyucu kremləri düzəldilməsində sırf ona diqqət edirlər ki, məsəl üçün, bu günəşin faydalı nisbətini saxlasın. Yəni, günəşin bizə fayda verəcəyi nisbəti biz alaq. Və bayaqları mən günəşin altında günəşlənmə müddətini bildirdikdə, yəni, bir insan 1 saat 40 dəqiqə günəşin altında qalmaq bu zərərli bir şeydir əslində. Çox gözəl bir şey deyil. Yəni, gedib bir gün 1 saat günəşin altında qalıb bronzlaşmaq, qaralmaqdansa... Çox o çimərliyə gedəndə mövsümündə insanlar tutaq ki, yığışırlar, səhərdən gedirlər, bir də hava qaralanda artıq günəş gözlə görmürsə, onda qayıdırlar. 3 ay düşünürlər ki, özlərini xeyr eləyirlər. Bu depolamaq şəklində elə bilirlər ki... Yox, heç bir depolama artıq orada olmur. Yəni, başqa deyək bilə, xəstəlik depolaması olur. Yəni, sırf dəri cəhətdən biz düşünsək... Yəni, 10-15 dəqiqə bizə kifayətdir ki, o günəşin... Faydalarını alaq. Asta-asta, yəni hər gün gedin, 15 dəqiqə, 20 dəqiqəli günəşlənin, o zaman sizdə həm günəş yanığı olmayacaq və siz rahat günəşlənə bilərsiniz. Bundan başqa bir şey deyim, bəlkə də çoxumuz heç bilmirik. Adicə istifadə elədiyimiz adamlar var, üzünə ləkə düşür. Deyir ki, mən dənizə getmirəm, günəşə çıxmıram. Bütün günü qoruyuram özümü. Gördüyümüz işıqdan da günəş ləkələri yaranır. Gördüyümüz işıq hansı? Televizor işıqı, kompüter işıqı, telefon ekranı işıqı və bunun üçün də qoruyucu... Və lampalar özü də sala bilərmi? Bəli, bəli, bunlar da sala bilər. Yəni, mən bayaq bildirdim ki, iki qoruma vasitəsi minimum sırf dərimizə baxmaq istəyiriksə, sırf bu işıqlar üçün, bu işıqlar tutacaq qoruma kremləri var. Yəni, varmı ki, tutaq ki, kompüter qarşısında əyləşənlər üçün dərini qorumaq üçün krem. Yəni, daxili otaq, ofis şəraitində olan kremlər var. Var elə krem. Bəli, dəriyə qulluq da, biz təravətli bir dəri istəyiriksə, təravətli dəriyə biz qulluq eləməliyik, bakım kremlərimiz olmalıdır. Ən çox indi bu mövzu xanımlar üçündür də, yəni bunların bir səhər kremi olmalıdır, bir axşam kremi olmalıdır. Əslində, biz xanımlar deyirik, amma dəri də o problem yaranırsa və yaxud da problemin yaranmamasını istəyiriksə, bəylər də, xanımlar da, bugün maşallah o kosmetoloji kabinetlər var, nə bilim, mərkəzlər var ki, sırf kişilərə xidmət edir və kişilər rahatlıqla ora gedirlər. İndi elə insanlar var ki, doğrudan da xüsusi olaraq baxımlıdırlar. Məsələn, şov-biznes insanları var, məşhurlar var və yaxud da elə insan var ki, adi insandır, sadəcə özünə həddindən artıq baxımlıdır, getməlidir. Yəni, belə deyək, bu qoruma vasitələri bizim gələcəkdə olan dəri çətinliklərimizin, predəri xəstəliklərimizin qarşısını alır. Yəni, siz bu bir hadisə başımıza gəlmədən öncə, ləkə üzvüzə düşmədən, ləkədən qoruma vasitələrindən istifadə eləmək daha idealdır. Biz ləkələr üçün isə hansı prosedurları icra edirik? Ləkələr üçün bir soyulma prosedurları var ki, peelinglərdir. Bunları əsasən biz soyuq aylarda icra edirik. Məsəl üçün, IPL, pus lazer, BP lazer və s. DIVL, DSVL lazerlər var ki, biz bunlardan istifadə edirik prosedurlar şəklində bu ləkələrdən mübarizə aparırıq.
Böyle bundan başka ve onu yayda eləmək olmaz hə? Çünkü onsuz da biz güneş şüası görəcəyik ve yeniden qayıdacaq. Soyucu prosedurlar, məsəl üçün soyucu agresiv prosedurlar var ki, hansı ki ləkə aparıcı prosedurlardır, məsəl üçün soyucu hətta mazlardı. Dərinin hətta həssaslığını da yəni düşünün, yəni səth gedirsə altdakı dəri daha həssasdır və ləkə müalicəsi soymağa xidmət edir. Yəni soyucu bir müalicədir və siz həssas dərini üzə çıxardırsınız. Məsəl üçün bir pilinq eləyəcəyi, dəri həssaslaşacaq, adam əməl eləməyəcək, çıxacaq günəşə və s. və daha da ciddi ondan ləkələr. Ondan da pis qayıdacaq. Bəli, bəli. Bəs tutaq ki, dəri soyuldu, neçə dəfə gəldi bu ləkələri olan insanlar, tamamilə yoxa çıxdı. Bəli. Yenə də qayıtma şansı var özünü qorumasa. Yəni, qayıtma ehtimalı var, bəli. Aha. Ona görə demək ki, bu da elə boşunadır bu prosedurlarda. Yəni, əgər o insanın orqanizmində o varsa, qayıtma ehtimalı var. Ən önəmli burada sizin fikrinizdən yola çıxsaq, ən önəmli nə deyirik? Qorunma. Bütün həkimlər, yəni sizin ekranda siz daha çox biz qədər həkim görürsünüz, biz xəstəxanada görürük, siz burada görürsünüz. Sizin bütün sahələrdən həkimlərlə dialoqlarınız olur, bütün sahələrdən də təcrübəniz var. Bütün həkimlərin yek nöqtəsi, yek fikri odur ki, qoruma, xəstəliyə düşmədən öncə qoruma, düzgün qidalanma, qidalanmamıza fikir verək, rutin idmanımızı eləyək, təmiz havamızda gəzək, bu hipodinamiyada, metabolik sindromda. Yani dəri dedikdə biz demeyək ki, dərimizə hansısa maskanı sürtdüksə o bizi qoruyacaq. Bəli, bəli. Bu hamısı daxildən başlayır. Kombinə. Sonra suyun su çox bol içilməsi. Suyu, yəni, bu da dəriyə çox cavanlıq verir, təravət verir, faydalıdır. Bəli. Yəni bunlar saçlara, dəriyə qoruyaq. Bunun üçün su balansı mütləqdir. Onun içməyə fikir verir. O da fikir verişimizdə danışmışdı bu vaxtda. Yəni su içmə mədəniyyəti formalaşdıraq özümüzdə, günəş qoruyucu krem mədəniyyəti formalaşdıraq özümüzdə, uşaqlarımızda daha diqqətli olaq. Əgər hər hansı bir bədənimizdə ölçüsü 5 sm üzərində bir iri xallar varsa, günəşlənəndə mütləq onların üzərini örtək. Yəni xasəli şişə çevrilə bilər. Bəli, çevrilir və hətta belə deyək və o xalları mütəmadi olaraq 6 ayda mı, 1 ayda mı yoxlatmaq, dermoskopiya elətdirmək daha məsləhətdir. Və ya da hər hansı bir şübhəli bir xal yaransa bədənimizdə, onları yoxlatmaq önəmlidir. Çox insan o xalları da məhəl qoymur və kəstirirlər onları. Xal, yəni xal müalicəsi, xalları məsələn biz dermoskopiya eləyirik. Yəni ət xalları falan bunları lazerlə götürmək olur. Amma sırf xallar var ki, həqiqi xallardır. Bunları götürmək necə ola bilər? Cərrahi olaraq götürmək olar. Bütün sərhədləri boyunca tam sərhədlərlə, dərindən, köklərini bəli, tam götürmək ən idealdır. Bu daha doğrudur, düzgündür. Və o da nə vaxt? Yəni əgər xalda bir dəyişiklik varsa, nəsə bir şübhəli məqam varsa, götürdürmək olar yəni. Yəni estetik olaraq o bizə heç yəni mane olur, çox insanda olur ki, bəli. Yəni estetik olaraq onu icra eləmək istəyir, amma xal əgər görünməyən yerdədirsə, üzünməyən yerdədirsə, yəni mane olmursa götürməyə bilərsiniz. Yəni o da adamın seçiminə bağlı. Yəni sırf onu cərrahi olaraq təmiz sərhədlərindən götürmək olar yəni. Demək ki, günəş şüaları həm də xalları qıcıqlandırır birbaşa. Xalı olan insanlarda günəş şüaları xalın da sayını artırır. Yəni xalın bazına baxdıqda, tərkibinə baxdıqda xalda bizim dərimizə rəng verən melanositlərin çoxluğudur. Yəni daha çox melanosit sintez edib tütləşirlər orada. Və onların miqdarı çox olur və bu da bunları günəş şüaları melanositləri stimulyasiya edir. Yəni melanin sintezini artırır. Ona görə biz qaralırıq günün altında. Məsəl üçün belə deyək, ekvator altı, ekvator nahiyəsində olan insanların dərisinin o rəngi tünd olması sırf illərin günəşin stimulyasiyası nəticəsində bunlar bu formada formalaşır. Günəşə məruz qalmalarıdır ki, onların dəri tipi artıq elə formalaşıb. Bir də paltarlara məsəl üçün önəm verməliyik yayda günəşdən. Qoruma vasitələri, eynəklər olmalıdır, gözləri qoruma, məsəl üçün papaqlar olmalıdır. Yəni bu nəinki ləkələr, istilik vurma ola bilər, gün vurma ola bilər. Yəni çox vaxt deyirlər ki, ağ rəngdə məsələn geyinilən geyimlər əks elətdirir. Bəli. Çünki qara rənglər tutacaq və ümumi bədən fonumuzu, istiliyimizi artıracaq. Yəni ağ rəngdə günəşi əks etdirən və qoruyucu vasitələr, eynəklər istifadə olması daha məqsədli olur. Bir də ki, belə bir şey oxumuşam, çox maraqlıdır. Əslində, kişilərdə saqqal saxlamaq çox insan bir mənalı qarşılamır. Bəzən ailədə də deyirlər ki, ona saqqalını saxlamsan qır. Amma
oxumuşam ki, saqqal saxlamaq dərini cavan saxlayırmış. Yəni o mənada ki, orada məsələn üzünü yuyursan, onlar deyir suyu özünə çəkir və müəyyən qədər dəri nəmliliyini qoruduğu üçün dərini cavan saxlayır. Bu faktlar düzgündür. Yəni iki faktor da düz ola bilər. Üzüm gündəli təraş eləmək. Təraş eləmək də əslində bir yox, söhbət vasit. Çox saqqaldan gedir yəni. Çox saqqalda məs sizin kimi məsələn. Çox saqqalda yaxşı qulluq eləmək lazımdır. Yəni yaxşı qulluq eləməsə bakteriya mənbəyi olmasın, yəni ki, o da var. O da çoxalıb arta bilər. Belə bir araşdırma da olmuşdu məsəl üçün üzü qırxanda da yəni üzlədələnir. Bəli, o epiteli özünü tez bərpa eləyir falan. Bu da bir xeyirli bir şeydir üzə. Son nəticədə o deyək ki, təbii olaraq peeling eləyirsən də dərinə. Yəni o müəyyən dərinin örtüyünü biz ülgüclə qırxdıqca o təmizlənir, yenilənir. Bu özü də faydalıdır. Amma tüklü sahələrdə məsələn üzdə bol tük varsa, o məsələn yaxşı mütəxəssislər bəlkə də deyir, bəlkə də insan özü araşdırıb deyir. Yəni belə bir şey rastıma gəlmiş ki, üzü yuyursan, məsələn saqqaldan ötürü xüsusi məsələn qellər var, vasitələr var. Yuyursan təmiz təbii ki saqqaldan söhbət gəlir ki, bakteriya mənbəyi olmasın və o suyu özünə çəkir yetəri qədər. Və bilirik ki, tüklər də suyu özündə toplayır, saxlayır və biz bəlkə də ona görə deyirik ki, fenləməyək ki, o su olabilir. Qoy saçları bir də qoruma vasitəsidir də günəş qoruyucu. Həm günəşdən qoruyur, həm yan təsirlərdən qoruyur və üz dərisi birbaşa təmasda olduğundan deyək ki, şey ətraf mühitlər. Çünki bəzən biz qısa uzun qol geyinə bilirik ki, biz dərimizi qoruyaq və yaxud da müəyyən deyək ki, papaqlar örtə bilirik, eynək taxa bilirik, amma üzlərimizin çox yerini biz ondan qoruya bilmirik. Nə qədər günəş qoruyucu kremlərdən istifadə eləsək də falan da, amma yenə də öz tövbəsini verir o zərərli şüalar. Ona görə bunlara diqqət eləmək lazımdır. Və insanlar bəzən doğrudan da bayaq söylədiyimiz kimi hər şeydən istifadə eləyir, amma bir faydasını görmür. Demək ki, onlar nəyisə düzgün eləmirlər. Dəri tipini düzgün bilməyənlər ola bilər bir. İkincisi, uyğun günəş qoruyucu seçmir. Uyğun günəş qoruyucu. Uyğun, pik saatlarda günəş altında bəli, kimdənsə dayanırlar. Qorşusundan eşidir. Məsələn, belə bir şeylər var. Mənim başım ağrıydı, get filan şeydir. Mənim mədəm ağrıydı, mən belə elədim. Yəni, hər bir resept fərdi yazılmalıdır. Yəni, hər bir pasiyentə fərdi olunmalıdır. Hər bir vasitə fərdi olmalıdır. Yəni bir də belə bir şey var da, məsələn biz qışdan yay tətilimizi planlaşdırırıq. Məsələn biz getmək istəyirik Türkiyəyə Bodruma və gedirik, bir həftəlik gedirik əlbəttə ki ora, 10 günlük bir həftəlik. Və biz fikirləşirik ki, bir həftə ərzində biz bolluca günəş şüası qəbul eləməliyik və o qədər pul vermişik axı, onun haqqını vermək lazımdır. Və nə qədər ki günəş təpəmizin üzərindədir, bir həftə ərzində biz o dənizdən, baseyndən, daha doğrusu hovuzdan çıxmırıq. Düzdür. Və bu bizə elə bilirik ki faydalıdır. Və qapqara şokolad kimi gəlirik, amma hətta, faydalı deyil. Və hətta dənizdə, dənizə girdiyi çıxdığı bəzi günəş qorucular var ki, suya girdin çıxdın, bəli, o effektini itirir. Və duzlu suda onları yuyur aparır. Bəzi günəş qorucular var, suya davamlıdır. Məsələn, onda da seçimdə, gündəlik seçimdə, dənizdə seçimdə, yəni bunlara da diqqət eləmək lazımdır. Bir də həkim, gülməli səslənsə də deyəcəm, məsələn, adını çəkmirəm, xüsusi bir qazlı içki var, hamı bilir, yəni içir. Yəni onunla özünü, deyək ki, qaraltmaq üzərinə çəkərək. Və məsələn, zeytun yağı istifadə edənlər var. Sonra dediyim qazlı yəni, şirin içki. Yəni bunları istifadə edir, zeytun yağı çox xeyirlidir. Yəni, bunu onu istifadə edə bilər. Və qazlı şirin içki var ki, o adı məşhur olan. O yəni heç bir o bir də məsələn salyari deyə, yəni aha, o da zərərli bir şeydir. Bəli, süni günəş şüalarını qəbul edir. Yəni o da zərərlidir. Yəni onu istifadə eləməsələr daha yaxşı olar. O da eşitmişəm ki, dəri xərçəngi hətta yaradır bilər. Xanımlar ən çox ondan istifadə eləyir və qış dövrlərində düz qəşəng cazibədar görünmək istəyirlər, amma bir zərər verirlər yəni. Çünki adətən görürsən ki, xanımlar məsələn ağ xanımdır, yaya artıq 10 gün, 15 gün qalmış gedir salyariyə, qapqara qaralır və çıxır. Düzdür, qəşəng görünə bilər, amma bunun sonrakı təsirləri, ziyanları var. Çünki biz söylədik ki, günəşi də 10-15 dəqiqə ərzində qəbul eləyə-eləyə yavaş-yavaş o dərinin qaralmasına biz dərəcəsində təbii olaraq almalıyıq. Dərəcəsində almalıyıq. Bu şeylər zərərlidir, biz məsləhət görmürük. Bir də günəş yanıqları özü də insanlara fəsad törədir. Hətta neçənci dərəcəli yanıqlar olur. Şəxsən mən özümdən götürüm. Mən elə
insan gerek səhv düzünü deyəndə səhvində desin. Mən məsələn getmişdim bir dəfə Çimərliyə Azərbaycandan kənarda. Elə o prinsipi misal götürərək ki, mən gəlmişəm, istəyirəm ki, günəşlənim, bolluca günəş şüası qəbul edeyim. Təbii ki, onda bir o qədər də məlumatım yox idi və mənim dərim həssasdır, mən bunu bilirəm dəri tipimi və mən günəş əslində baxırsam, bax bunu tamaşaçılara söyləyək. Biz getdik məsələn gedən günü hava çox buludlu idi, günəşi biz görmürdük. Dənizə getdik, elə bildik günəşin şüaları bizə təsir eləmədi. Çünki günəşi biz gözlə görmürdük. Hava dumanlı kimi idi yəni. Biz də arxayın olduq ki, günəş təpəmizin başımızın üzərində deyil. Bir səhər gedib, bəlkə bir 7-8 saat orada qaldıq. Artıq gələndən sonra evdə dərimdə qızarma baş verdi. Sonra suluflanma deyirlər də, içərisində su yığılan qabarcıqlar oldu. Yəni mənim bərbad oldu tətilim. Tətilim bərbad oldu. Bir həftə ərzində mən ancaq məsələn ağartı məhsulları üzərimə sürtərək dayandım və yaxud da əczaxanalardan o krem, bu krem, yəni məlhəmlər alaraq bir təhər bir həftə ərzində toparlandım. Yəni ona görə də belə şeylərə diqqət eləmək lazımdır. İstirahət qaş düzəldən yerdədir, vurub göz çıxarmaq buna deyirlər. Çox gözəl buyurdunuz. Həqiqətən də təcrübədən və bax mən bilmişdim ki, məsələn A boyutlu ultra bənövşə şüalar günün vaxtından asılı olmayaraq eyni dozada gəlirlər. Yəni və hava dumanlıdır, bizi heç nə eləməz deyil. Buluddan da keçir, dumandan da keçir. Bax mən onu o vaxt bilmirdim deyə nəzərə almamışdım ki, buluddan keçib sən demə mənə zərər verə bilər. Bilsəydim mənim dərim həssasdır, onsuz da mən getməzdim. Yəni o qədər günəşlənməzdim. Amma demək ki, bunların özünün də bir təsiri var. Məlumatlı olmaq yaxşıdır ki, hər şeydən biraz məlumatlı olursan. Və günəş kremləri hal-hazır ki dönəmdən başlayıb çəkməlidirlər. Qışda da biz günəş kremi. Qışda da hətta. Bəli, mütləq. Çünki biz adətən günəşi bol görməsək çəkmirik. Yox, günəş qoruyucu kremlər həmişə istifadə olunmalıdır. Yəni qış aylarında da günəş. Bütün fəsillərdə. Bəli. Fəsilə uyğun seçilməlidir sadəcə. Amma yenə də dəri tipinə uyğun, yağlı mı, quru mu yoxsa? Fəsilə uyğun, yaşa uyğun günəş qoruyucu seçilməlidir. Çilli dəridirmi, həssas dəridirmi, yağlıdırmı? Bunların hamısı önəm daşıyır. Təbii ki, problem olan zamanda sizin kimi mütəxəssislər var olsun, gəlirik yanına və bizə nəsihətlər verirlər. Əslində, bu çox primitiv görünə bilər ki, biz əczaxanada da gedib deyəcəyik, məsələn, 50 SPF ver, 20 SPF ver. Bəli. Məsələn, mən orada əczaxanada satıcıdan məsləhət eləyəcəm. Amma ən yaxşı olar ki, mütəxəssis özü rəy versin. Bir görünün və bu ömürlük bilin ki, sizin dəri tipi nədir? Və sizə hansı məlhəmlər, kremlər olar? Çox sağ olun, təşəkkür edirəm. Çox maraqlı mövzulardan danışdıq məncə. Çünki mövsümə doğru biz artıq gedirik, yay mövsümünə doğru. Və bu məsələləri qabaqçadan bilsək, bayaq söylədiyimiz məsələ. Qabaqlasaq o xəstəliyi qarşılamış olduq. Ona görə qabaqçadan məsləhət vermək daha önəmlidir. Son olaraq fikirləriniz buyurun. Son olaraq yenə bildirirəm, insanlar sağlamlıqlarına diqqət etsinlər, sağlam qidalansınlar, sağlam qulluq vasitələrindən istifadə eləsinlər, özlərinə tanısınlar, bədənlərini tanısınlar və yay da gəlir, tətilin dadını çıxarsınlar, amma məsələn dediyimiz kimi istirahətə gedirlər. Yəni o istirahət dadını mərkəzində çıxarsınlar, ağını çıxarmasınlar. Ağını xahiş edirəm. Həqiqətən belədir. Qapalı məkanda da orada, yəni istirahət üçün. Məsələn, günün üstü vaxtında dənizə getməsin, getsin bir trenajora, qapalı məkanda fitnessini eləsin, gün batanda getsin. Təbii ki, digər vasitələrdən istifadə eləsin. Yəni günəşi gördük, ondan biz batana qədər faydalanaq belə bir şey yoxdur. Çalışın həm özünüzə həm dərinizə kimi 6 günü yanılmır. Yəni bir gün istirahət edib, 7 gün onun bəlasını çəkməyin. Ona görə də çağırın. Bu hələ görünən bəladır. Yəni görünməyən onun gələcəyə dönümlü nələr olacaq. Hətta mən onu dermatoloqlara məsləhət eləyəndə, məndə yadımdan çıxıb neçənci dərəcəli yanıq imiş, mənim xəbərim olmayıb. Belə bir şeylər də var. Ona görə də çalışmaq lazımdır ki, hər şeydən özümüzü qoruyaq. Yəni birinci saflığı varsa da suda, deyir artıq içiləndə dərd verir o da. Çox gözəl yerində deyilmiş, şablon olsa da, bəli, deyək. Ona görə özünüzü qoruyun. Sizə can sağlığı arzulayıram ki, siz də xəstələrin canının sağlamlığına təbii ki, töhfə verirsiniz. Təşəkkürlər gəldiyinizə görə. Buyurun, buyurun. Mənə də xoş oldu bu ailə ortamı kimi də artıq bura. İkinci dəfə də iştirak edirəm. Sizin kimi insanların əhatəsində çox xoşdur. Çox sağ olun. Yəni fərqi də bəlkə də hiss elədiniz ilk dəfədən bu dəfəyə. Bəli, əlbəttə. Get-gedə həkimlər bizə doğmalaşır, biz də tamaşaçılara doğmalaşırıq ki, evlərindəki kimi özlərini hiss eləsinlər, bizi hiss eləsinlər və məsləhətlərimizi düzgün qiymətləndirib riayət eləsinlər. Hər kəsə sağlamlıq arzulayırıq, sağlam olun ki, sabah da bizi sağlam şəkildə izləyə biləsiniz. Hələlik görüşmək ümidi ilə.